8 mart Beynəlxalq Qadınlar Günü Salyanda da qeyd olunub. Qadınları təbrik edən rayon icra hakimiyyəti başçısının müavini Rəşad Cəbrayılov bildirib ki, rayon əhalisinin təxminən 63 min nəfəri qadındır. Onlar həyatımızın bütün sahələrində layiqincə təmsil olunub. 24,9 min qadının səhiyyə, təhsil, mədəniyyət müəssisələrində və iqtisadiyyatın ayrı-ayrı sahələrində çalışması, 53 qadının dövlət qulluqçusu, 60 qadının bələdiyyə üzvü olması dövlətin uğurlu qadın siyasətinin nəticəsi kimi səciyyələndirilib. Çıxışlarda Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın geniş miqyaslı fəaliyyətinin hər bir qadın üçün örnək olduğu xüsusi vurğulanıb. Bir qrup fəal qadına fəxri fərman və hədiyyələr təqdim olunub. Konsert proqramı bayram əhval-ruhiyyəsini daha da artırıb.